Hamını salamlayıram. Video başlamamışdan əvvəl demək istəyirəm ki, bu videoda adını çəkəcəyimiz abidələr və qoruqlar bizim kanal tərəfindən xüsusi bir kriteriya əsasında seçilməyib. Sadəcə, bu videoda mümkün qədər müxtəlif ərazilərdə olan abidələr haqqında məlumat verməyə çalışacağım. Əgər sizin xoşunuza gəlsə, Azərbaycan haqqında daha çox video hazırlayacağım. Çünki Azərbaycanda o qədər möcüzə var ki, 4-5 video hazırlamaqla bu möcüzələri sahib qutarmaq olmaz. Keçək videoya. Möminə Xatun Türbəsi, yerləşdiyi ərazi Naxçıvan. Möminə Xanım Türbəsi, Əcəmi Naxçıvaninin şah əsəri və Naxçıvan Marağı Memarlıq Məktəbinin ən dəyərli abidələrindən biridir. Naxçıvan şəhərinin tarixi mərkəzində Atabəylər Memarlıq Kompleksinin tərkibində yerləşir. Möminə Xatun Türbəsi həmin kompleksdən dövrümüzə çatmış yeganə abidədir. Türbə 1186-1187-ci illərdə Məhəmməd Cahan Pəhləvanın sifarişi ilə inşa edilmişdir. Türbənin yerüstü qülləsinin plan biçimi bayırda 10 bucaqlı, içəridə dairəvidir. Araşdırmalar göstərmişdir ki, 10 bucaqlı plan seçilməsi təsadüfi deyildir. Möminə Xatunun türbəsinin plan məkan quruluşu bütövlükdə onluq prinsipi üzrə qurulmuşdur. Bu da böyük mütənasiblik və ahəngdarlıq yaradan qızıl bölgünün əsasıdır. Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğu və Şəki Xan Sarayı yerləşdiyi ərazi Şəki. Bu qoruq Şəki şəhərinin qədim tarixi mərkəzini əhatə edən tarix memarlıq qoruğudur. Qoruğun sahəsi 283 hektardır. 1968-ci ildə Azərbaycan SSR Nazirlər Sovetinin qərarı ilə yaradılmış qoruq ərazisinə Şəki qalası, Şəki xan sarayı, Şəki xanovlar evi, məscidlər, minarələr, kervansaralar, hamamlar, sənətkarların tarixi dükanları, Şəki şəhərin gileyli, qırçı, qullar, duluzlar, əfqanlar və s. yaşayış məhəllələri daxildir. Şəki qalası, daxilində yerləşən və qala divarları ilə əhatə olunmuş Şəki xan sarayı, Şəki xanlarının yay iqamətgahı olmuşdur. Saray 1790-1797-ci illərdə Məhəmməd Həsən xanın sifarişi ilə Memar Hacı Zeynalabdin Şirazi tərəfindən inşa edilmişdi. Qutlu Musa Türbəsi, Ağdam. Abidə nisbətən alçaq bir kürsülük üzərində yüksələn 8 bucaqlı piramida şəkilli günbəzlə örtülüdür. Bu abidənin əsas mahiyyəti onun həcmində deyil, bu ənənəni quruluşun özünə məxsus bir şəkildə həll edilməsidir. Xaçın Dərbətli abidəsinin giriş qapısı üzərindəki kitabə onun 1314-cü ildə Ustad Şah Bənzər tərəfindən Musa oğlu Qutlunun məzarı üzərində tikildiyi göstərilir. Xaçın Dərbədli abidəsinin ən zəngin hissəsini giriş səthinin memarlığı və onun daxili günbəzinin stalaktitlik quruluşu təşkil edir. Xarici səthlər çox da dərin olmayan batıqlarla işlənmiş və bu batıqların xüsusi hissəsi tağlara bağlanmışdır. Məbəd yerləşdiyi ərazi Ləki Qax. Bu məbəd Qax rayonunun Ləkit kəndinin 1 kilometr uzaqlığında yerləşən qədim Alban məbədidir. Lakin məbəd Alban memarlığının ən gözəl nümayəndələrindən biridir. İnşaat texnikası baxımından mütəxəssislər kilsənin inşa tarixini 4-cü, 6-cı əsrlərə aid edirlər. Kilsə qədim Zərdüşt məbədi əsasında yaradılmışdır. Məbədin elmi cəhətdən öyrənilməsi və bərpa işləri 20-ci əsrin 40-cı illərində Baranovskinin rəhbərliyi ilə aparılmışdır. Məbədin ətrafı meşəlikdən təmizlənmiş və dağılmaqda olan divarlarından biri möhkəmləndirilmişdir. Məbədin Alban hökmdarı 3-cü Mömin Vazaqanın hakimiyyəti dövründə kilsəyə çevrildiyi güman edilir. Lahıc Dövlət Tarix Mədəniyyət Qoruğu, İsmayıllı. Bu qoruq İsmayıllı rayonunun ərazisində yerləşən tarixi qəsəbə ərazisində yaradılmış tarix mədəniyyət qoruğudur. Lahıc Tarix Mədəniyyət Qoruğu Azərbaycan SSR Nazirlər Sovetinin dekabr 1980-ci il tarixli qərarı ilə yaradılmışdır. Belə ki, həm tarix mədəniyyət abidəsi kimi qeydiyyata alınmış, həm də bütün digər tikillər çay daşından istifadə olunmaqla və kətillər quraşdırmaqla tikilmişdir. Tarix mədəniyyət abidələri arasında ümumi istifadə üçün nəzərdə tutulmuş binalar, məscidlər, körpülər, hamamlar və bulaqüstü tikillər xüsusi zövqlə döymə çay daşı, əhəng və kərpic ilə inşa edilmişdi. Tarix mədəniyyət abidələrindən başqa ərazinin küçə və meydanlarında daş döşəmə örtüyü və bütün ərazini əhatə edən
kürəbənd, yəni kanalizasiya sistemi də Lahıcın özünə məxsus şəhərsalma mədəniyyətinin ən mühüm elementlərindəndir. Şuşa Dövlət Tarix Memarlıq Qoruğu yerləşdiyi ərazi Şuşa 1977-ci ildə Azərbaycan SSR Nazirlər Sovetinin qərarı ilə yaradılmış və Şuşa şəhərinin tarixi mərkəzini əhatə edən tarix memarlıq qoruğudur. 400 hektar ərazisi olan qoruqda 549 qədim bina, həmçinin bunlardan 72-si Azərbaycan tarixində iz qoymuş şəxslərin yaşayış evləri və ya ev muzeyləri olmaqla 17 məhəllə bulağı, 17 məscid, 6 karvansara, 3 türbə, 2 mədrəsə və bir neçə kilsə və manastır, 2 qəsr və qala divarları qeydiyyata alınmışdır. Qız qalası, yerləşdiyi ərazi Bakı. Bakının, eləcə də Abşeronun ən möhtəşəm və sirli memarlıq abidəsidir. Hündürlüyü 28 metr, diametri birinci mərtəbədə 16,5 metrdir. Birinci mərtəbədə divarın qalınlığı 5 metrə çatır. Qalanın daxili hissəsi 8 mərtəbəyə bölünür. Hər mərtəbə yonma daşlarla tikilmiş, günbəz formalı, tavanla örtülmüşdür. Qala 1964-cü ildən muzey kimi fəaliyyət göstərməyə başlamışdır. 2000-ci ildə UNESCO-nun Ümumdünya İrsi siyahısına salınmışdır. Daşdan hörülmüş bu tavanların ortasında dairəvi deşiklər vardır. Deşiklər şagülü xətt istiqamətindədir. Belə ki, 8-ci mərtəbənin tavanının ortasında olan dairəvi deşikdən baxdıqda, birinci mərtəbənin döşəməsini görmək mümkündür. Qalaya yeganə giriş yolu isə onun qərb tərəfində yerin əvvəlki səthindən 2 metr hündürlükdə və 1,1 metr enində olan tağlı qapı yeridir. Qeyd edim ki, bu videoda olan məlumatlar az.wikipedia.org saytından götürülmüşdür. Hələlik.